Salam, hər vaxtınız xeyir olsun, hörmətli piyada izləyiciləri. Gördüyünüz kimi, bax, yenə də gözəl məkanlardan birindəyik. Gəncə şəhərindəyik. Gəncənin yeni istifadəyə verilən çay kənarı bulvarındayıq. İnanıram ki, bu çay kənarı bulvardan, yeni istifadəyə verilən bu gözəl məkandan hazırladığımız piyada verilişi də hər birinizin ürəyiniz olacaq. Bu dəfə də Gəncə şəhər sakinlərinə yaxınlaşıb 5 bir-birindən maraqlı suallarımızla müraciət edəcəyik. Suallarımızı hansı iştirakçımız doğru cavablandırsa, bizdən həmişə olduğu kimi 20 manat qazanacaqdır. Əlbəttə, bütün Azərbaycanımız gündən-günə gözəlləşir, Gəncəni isə xüsusi vurğulamaq olar. Bax, elə Gəncənin bax, bu gözəl məkanı, çay kənarı bulvarı buna bir nümunədir. Gəncədə çox gözəl yerlər var, bunlardan biri də çay kənarı bulvardır. İndi isə gedək müsahiblərə yaxınlaşaq. Görək, bu çay kənarı bulvarda gəzən müsahiblər, Gəncə şəhər sakinləri suallarımızı doğru cavablandırıb qazana biləcəklər. Gördüyünüz kimi artıq Gəncə şəhərinin mərkəzi parklarından birində, yəni Gəncə çay kənarı bulvarındayıq və ilk müsahiblərimizə yaxınlaşaq, görək suallarımızı doğru cavablandırıb qazana biləcəklərimiz. Salam əleyküm, özünüzü təqdim edin. Salam, adım Əlidir, Gəncə şəhərində yaşayıram. Gəncə şəhərində yaşayırsan. Bəs dostunun adı nədir? Poladov Elmir. Poladov Elmir. Bəs bu gül balanın adı nədir? Kənan. Kənan. Kənan danışa bilir? Yox, hələ ki. Hələ ki, yox. İnşallah danışmağı öyrənər Kənan və bizim verilişdə də iştirakçı olar, suallara şəxsən özü cavab verər. 5 sualdan sizə müraciət edəcək. Əgər suallarımızı doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Hələ sualları verməmişdən əvvəl sizdən soruşaq. Bax, bu Gəncə bulvarı, çay kənarı bulvar yeni istifadəyə verilibdir. Yəni, ilk çəkilişi də biz eləyirik burada. Necədir? Yəqin ki, ilk gəzməyə gələnlər də sizlərdənsiniz, sizsiz. Necədir bura, bəyənirsinizmi? Əlbəttə ki, çox sağ olun. İlk öncə cənab prezidentimizə və icra hakimimizə çox təşəkkürlərimizi bildiririk. Gəncə sakinləri üçün belə şərait yaratdığına görə həqiqətən də çox gözəl şəhərdir. Gəncənin gözəlləşməsi bizim də çox xoşumuza gəlir. Hər şey çox gözəldir. Ən çox da bu çayın düzəlməsi, yəni bu barədə bulvar şəhəri kimi. Bulvar kənarı yanı şəhər gedir də. Hələ Gəncədə yox idi də bulvar? Yox, yox idi, xeyr yox. Bu ilkdir, biz də ilk çəkilişlərimizi məhz bu gözəl məkanda həyata keçiririk. Sualları cavablandırmağa necə, hazırsızmı? Bəli, bəli. Hazırsızsa gəlir ilk sualımız, görək iştirakçılarımız doğru cavablandıra biləcəklərmi? İlk sualımız belədir ki, Azərbaycan nağıllarının sonunda göydən nə düşür? Üç alma. Üç alma düşür. Bəlkə fikirləşəsiniz, bəlkə üç xurma. Xeyr, xeyr. Üç alma olmalı mənim. Üç alma olmalıdır. Heç nağıl eşitməyibsə? Eşitmişəm. Onun sonunda nə düşürdü göydən? Üç almandı da. Üç alma. Son qərarı siz söyləyəcəksiniz. Dostun necə, razılaşırmı? Üç alma. Üç alma. Nağıl eşidibsiniz. Bəs kiməsə nağıl necə, danışıbsınızmı? Danışmayıbsınız. Bu şirin şəkər gülbalıya heç nağıl danışmayıbsınız? Hələ nağıl danışan vaxtınız deyil. Nağıl danışan vaxtınız deyil. Ancaq gülbalalar nağılı sevirlər. Və uşaq vaxtı mən də sevirdim nağıl oxumağı və nağıl dinləməyi. Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Ona görə də son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləşin. Azərbaycan nağıllarının sonunda göydən nə düşür? Üç alma. Üç alma son qərarın oldu. Və birinci suala doğru cavab verdin. Alqışlaya bilərlər iştirakçımızı. Bəli, doğru cavab verdiniz. Azərbaycan nağıllarının sonunda göydən məhz üç alma düşür. Üç xurma düşmür. Siz də doğru cavab verib keçid aldınız. Növbəti ikinci suala görə ikinci sualı da doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız da maraqlı bir sualdır. Babək filmində Cavidan obrazını kim yaradıb? Kənardan kömək olsa... Kənardan kömək almaq imkanınız da var. Variantlar deyə bilərik və bir suala da zəng edərək kömək ala bilərsiniz. Babək filmində... Bəli, Babək filmində Cavidan obrazını kim yaradıb? Variantlardan istifadə etmək olar. Variantlardan bəli, istifadə etmək olar. Babək filmini hər halda izləyibsiniz və maraqlı filmlərdən biridir. Burada da Cavidan obrazını bizim gözəl aktyorumuz böyük mahirliklə yaradıbdır. Rafael Dadaşov, Şahmar Ələkbərov, Süleyman Ələsgərov, yoxsa Siyavuş Aslan? Siyavuş Aslanov.
Siyavuş Aslan olar. Mən 4 variant dedim, 4-dən biri doğru olan cavabdır. Rafael Dadaşov olsun. Rafael Dadaşov olsun. Bəs dostun nə deyir? Razılaşıram, Rafael Dadaşov. Razılaşırsan. Deyən siz baxmayıbsınız o filmə, ya da baxıbsınızsa yaxşı baxmayıbsınız. Ola, baxmışıq, prosto yəni aktyorların adı tam yadımızda qalmıyor buna görə. Bizim Azərbaycanımızın sevilən aktyorlarından biri çəkilib, özü də mahirliklə yaradıb Cavidan obrazını. Sizə də 4 variant dedim. 4-dən biri doğru olan cavabdır. Fikirləşin. Fikirləşin və axırı ki, son qərarı siz söyləməlisiniz. Hələ ki, son qərar soruşmamışam sizdən. Ancaq kənardan da kimdən istəyirsiniz, kömək ala bilərsiniz. Babək filmində Cavidan obrazını kim yaradıb? Süleyman olsun da. İndi də Süleyman oldu. Mən 4 variant demişəm. 4 variantdan demək olar ki, elə 4-dünü də deyibsiniz. Bəlkə Şahmar Ələkbərov? Yox, Süleyman olsun, Süleyman. Bəlkə mən sizə köməklik eləmək istəyirəm, ona görə deyirəm Şahmar Ələkbərov? Yox. Necə? Şahmar Ələkbərov olsun. Şahmar Ələkbərov deyirsən. Bəlkə də aldadıram, ha, orası da var. Olsun, ev yox. Yəni, aldatsam da razılaşmaq istəyirsən. Bəli. Maraqlıdır, görək dostun nə deyir? Süleyman, son qərar, axırıncı qərarım Süleyman. Qardaş, mən səndən hələ son qərar soruşmamışam. Mən Şahmar Ələkbərov deyərək köməklik eləyirəm. Belə şans hər saat hələ düşmür, ha? Xeyr, Süleyman olsun. Süleyman Ələkbərov deyirsən. Son qərarın, son qərarı da söyləsən, qərarı dəyişə bilməyəcəksən. Nəhayət ki, mən səndən son qərar soruşuram. Süleyman Ələkbərov. Süleyman Ələkbərov deyirsən. Əgər desəydin, Siyavuş Aslan o doğru qərar olmazdı. Yaxşı ki, onu söyləmədin. Halbuki, söyləmək istəyirdin. Əgər desəydin, Rafael Dadaşov o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədin. Sevilən aktyorlarımızdır, düzdür. Ancaq Babək filmində Cavidan obrazını həmin aktyorlar yaratmayıblar. Nəhayət, Süleyman Ələkbərov dedim. Süleyman Ələkbərov Babək filmində Cavidan obrazını yaratmayıb. Şahmar Ələkbərov yaradıb. Sənə köməklik göstərdi, ancaq eşitmədin. Düzdür. Ümumiyyətlə, piyada verilişinə baxırdın mı? Bəli, baxırdım. İndi bu gün qazana bilmədin, oyunu əliboş tərk etdin. Daha baxmayacaqsan? Xeyr, baxacaqsan, buna söhbət. Baxacaqsan. Çox sağ ol, təşəkkür edirik. Şahmar Ələkbərov Babək filmində Cavidan obrazını yaradıb. Ola bilər, bizdən başqa kimsə soruşar, onda doğru cavabı söyləyərsən. Sağ olun. Piyada verilişi davam edir və sözün əsl mənasında gündən günə gözəlləşən Gəncə şəhərindəyik. Gəncənin yeni istifadəyə verilmiş bulvarındayıq, Çaykənarı bulvarındayıq və buranın gözəllikləri də bizi valeh elədi. İndi görək növbəti iştirakçımızı necə Gəncənin gözəllikləri valeh eləyirmi? Salam ələk, özünüzü təqdim eləyək. İsmailov Kamran, Gəncə şəhərində qaldım. İsmailov Kamran, Gəncə şəhər sakinisən. Kamran, bax bu parkda gördük ki, gəzinti eləyirsən. Yəni, bu bulvarda, Gəncə bulvarında gəzinti eləyirsən. Necədir? Bu yeni istifadəyə verilən bulvar xoşuna gəlirmi? Bəli, qəşəkdir. Yəni, çox rahatlıqdır. Yəni, qabaqçı vaxt əslində baxanda belə bir şərait yox idi. Adın Kamran oldu. Bəli. Kamran, 5 sualla sənə müraciət eləyəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin sualı. Gəlsin. Gəlir ilk sualımız Kamran adlı iştirakçımıza görək doğru cavablandıra biləcəkdirmi? Qız qalası şəkli hansı qəpik üzərində əks olunub? Qız qalası şəkli... Bəli, Azərbaycanın qəpiklərindən birinin üzərində əks olunub qız qalasının şəkli. Neçə qəpik üzərində? Neçə qəpik qız qalası... Əgər üstündə qəpiklər varsa yoxlaya bilərsən. 5. Kənardan hətta yoxlayanlar da var. Görək qız qalasının şəkli tapılacaqdır. 5 qəpiklər. Maşallah, Ağsaqqalda qəpik çoxdur. 5 qəpik. İştirakçımız nə deyir? 5 qəpik. 5 qəpik. Əgər həmin Ağsaqqal kənardan qəpiklər çıxartmasaydı, biləcəkdin özün? Nədən, prosto bir gec biləcəkdim, amma biləcəkdim. Gec biləcəkdim. Ancaq köməklərim var. Nəzərinə çatdırım, köməklərim var. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən. Və bəzi suallara variantlar verilir. Köməkdən istifadə edirsən, yoxsa elə son qərarın 5 qəpikdir. Çünki son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksin. Son qərarın 5 qəpikdir.
Son qərarın 5 qəpik oldu. Qız qalasının şəkli hansı qəpik üzərində əks olunub? Belə bir sual verdim və səni alqışlaya bilərlər, çünki doğru cavab verdin. Təbrik eləyirəm. Bəli, 5 qəpik üzərində əks olunub, sən də doğru cavablandırdın. Keçid aldın növbəti ikinci suala, görə ikinci sualı da doğru cavablandıra biləcəksən. İlk dəfə general hərbi rütbəsi hansı ölkədə yaranıb? İlk dəfə general hərbi rütbəsi... Bəli, ilk dəfə general hərbi rütbəsi hansı ölkədə yaranıb? Demək olar ki, dünyanın hər ölkəsində general hərbi rütbəsi var, mövcuddur. Ancaq ilk dəfə harada yaranıb? Bizə maraqlı olan odur. Kömək istəyə bilərəm. Bəli, kömək ala bilərsən. Hansı köməkdən istifadə etmək istəyirsən? Variant. Variantlar istəyirsən. İlk dəfə general hərbi rütbəsi hansı ölkədə yaranıb? Azərbaycanda, Fransada, Rusiyada, yoxsa Almaniyada? Rusiya. Rusiyada. Bəlkə fikirləşəsən, bəlkə Fransada? Fransa ilə Almaniya arasında qalınam, ikisinin arasında. Fransa ilə Almaniya arasında qalırsan, ancaq Rusiya dedin axı. Bilməm, Rusiya dedim. Rusiyada prosto olmaz Rusiyada. Elə ən yaxşısı elə Almaniyanın özüdür. Almaniyanın özüdür deyirsən. Bəlkə Azərbaycandır? Yox, Azərbaycan olmaz. Azərbaycanda da bizim generallarımız var, olub və olacaqdır da. Yəni, Azərbaycanda yəni ki, ilk dəfə olmayıb da yəni elə bir şey. İlk dəfə Azərbaycanda yaranmayıb. Almaniya deyirsən. İlk dəfə general hərbi rütbəsindən gedir söhbət. Harada yaranıb? Mən Fransa deyərək köməkli eləyirəm. İndi maraqlıdır ki, iştirakçımız nə deyəcək? Ancaq ola bilər, mən aldadaram da. Elə olsun Fransa sizin dediyinizlə. Olsun Fransa. Bəs Almaniya deyirdin, nə oldu birdən-birə? Yox, dəyişdim fikrimi Fransa. Yəni, qorxmursan ki, mən aldadaram səni? Olsun, zərəl yoxdur. Eybi yoxdur. Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Son qərarı söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləş. Yox, fikirləmə, Fransa. Fransa. Fransa olsun. Son qərarın Fransa oldu. Əgər desəydin, Rusiya, o doğru qərar olmazdı. Halbuki Rusiya demək istəyirdin. Rusiyada general hərbi rütbəsi var, ancaq ilk dəfə orada yaranmayıb. Əgər desəydin, Azərbaycan, o da doğru qərar olmazdı. Nəhayət, Almaniya demək istəyirdin. Sonradan isə mən eşitdin, Fransa söylədin. Əslində isə doğru cavab elə Fransa idi, səni alqışlaya bilərlər. Təbrik eləyirəm. Bəli, ilk dəfə general hərbi rütbəsi məhz Fransada yaranıb, sən də doğru cavab verdin, keçid aldın üçüncü suala. Üçüncü sualımız şəkilli sualdır. Mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləməlisən. Şəkildə gördüyün şəxs kimdir? Bunu tanıyırdım, bunun adını bilirdim. Einstein. Einstein-dir mi? Einstein-dir mi? Einstein. Einstein deyirsən. Bəlkə fikirləşəsən, bəlkə hacı dayı. Yox, Einstein. Einstein-dir, bəli. Alimdir, üstəlik. Deyirsən ki, Albert Einstein-dir, hə? Yenə də fikirləş, bəlkə bu dəfə də köməkli eləmək istəyirəm. Ona görə deyirəm, bəlkə hacı dayı. Yox, Einstein-dir. Einstein son qərarındır. Son zamanlar sosial şəbəkələrdə Albert Einstein-i o qədər böyük reklam edirlər ki, yəni Albert Einstein-in özünə məxsus olmayan sözlərdən istifadə edərək onun adına yazırlar. Misal üçün, o gün Facebook sosial şəbəkəsində Albert Einstein-in şəkilini qoymuşdular və yanından yazmışdılar ki, evə gələndə ki, çörək alarsan. Halbuki Albert Einstein ömründə o sözü deməyib. Və bu kimi digər sözlər də yazırlar. Və sən də deyirsən ki, şəkildə gördüyün şəxs kimdir son qərarın? Einstein. Albert Einstein. Şübhəsiz, sözsüz, söhbətsiz Albert Einstein-in şəkili idi. Müasir nəzəri fizikanın yaradıcılarından biridir Albert Einstein. Doğru cavab verdin. Keçid aldın dördüncü suala. Cəmi iki sual qalıb. Əgər bu iki sualı da doğru cavablandırsan, onda həm bura toplaşan Gəncə şəhər sakinlərinin şahidliyi ilə, həmçinin bizi ekran qarşısında iləşib izləyən tamaşaçıların şahidliyi ilə bizdən 20 manat qazanmaq imkanı var. Ancaq oyunun qaydalarına uyğun olaraq suallarımız get-gedə çətinləşir. İlk dəfə ayın səthinin xəritəsini kim tərtib edib? Ayın səthinin xəritəsini... Bəli, ilk dəfə ayın səthinin xəritəsini kim tərtib edib? Yox, variant işlənilir. Aynı səhətin xəritəsi.
Köməklərin var. İstəsən köməklərdən istifadə edə bilərsən. Bəzi köməklərim qalıb geriyə var ya. Bəzi suallara bəli variantlar verilir. Bir suala zəng edərək kömək ala bilərsən və bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən. Olar. Bəli, variantlar var. İlk dəfə ayın səhtinin xəritəsini kim tərtib edib? Belə bir sual verdik. Nikolay Kopernik, Galileo Galilei, Samir Arifoğlu yoxsa Lütfüzadə? Galilei olsun. Galileo Galilei olsun. Bəlkə fikirləşəsən, bəlkə Samir Arifoğlu... Yox, yox, Galileo Galileidir. Samir Arifoğlu ola bilməz? Xeyr. Samir Arifoğlu ola bilməz. Çünki Samir Arifoğlu mənəm. Məndəki ayın səhtinin xəritəsini ilk dəfə tərtib etməmişəm. Nəhayət deysən Galileo Galilei. Hələ ki, son qərar soruşmamışıq. Bəlkə Lütfüzadə? Yox, Galileo Galilei. Galileo Galilei deyirsən. Mən nəzərinə çatdırım ki, ilk dəfə ayın səhtinin xəritəsi 1609-cu ildə tərtib olunub. Və kim tərəfindən tərtib olunub? Belə bir sual verdik. Sən də Galileo Galilei dedin. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Bəlkə Nikolay Kopernik? Yox. Bəlkə mən sənə köməkliyə eləmək istəyirəm. Ona görə deyirəm Nikolay Kopernik. Galileo. Galileo Galilei. Son qərarı? Son qərar. Son qərarın Galileo Galilei oldu və əgər desəydin Samir Arifoğlu, bayaq qeyd etdim ki, o mənəm, məndəki tərtib etməmişəm. Necə? Elə düz olardı Samir Arifoğlu. Yox, valla, mən ayın səhtinin xəritəsini tərtib etməmişəm. Düzdür, təşəkkür eləyirəm, deyirsiniz ki, ona qadirəm, ancaq yoxlamamışam. Əgər desəydin, Lütfüzadə, o da doğru qərar olmazdı. Lütfüzadə də Azərbaycanımızın böyük şəxsiyyətlərindən biridir. Nəhayət, Nikolay Kopernik deyərək mən sənə köməkliyə elədim. Sən isə eşitmədin. Eşitmədin və səni yenə alqışlaya bilərlər. Çünki Galileo Galilei ilk dəfə 1609-cu ildə ayın səhtinin xəritəsini tərtib edib. Cəmi bir sual qaldı. Əgər bu sualı da doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Gəlir sonuncu, 5-ci sualımız. Maraqlıdır, maraqlıdır görək, doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi nə idi? Şamaxı xanlığının... Bizim piyada verilişində hər sahəyə aid suallar olur. Məntiqdən, riyaziyyatdan, tarixdən, ana dilindən, ədəbiyyatdan və digər fənlərə uyğun olan suallar olur. Növbəti sualımız tarixlə bağlı bir sualdır. Yəni, sonuncu sualımız. 5-ci sualımız tarixlə bağlı bir sualdır. Sualı da dedin, eşitdin və yenə deyirəm ki, yenə bəlkə doğru cavaba yaxınlaşasan. Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi nə idi? Variantlar kömək ala bilərəm, yoxsa? Bəli, variantlar var. Kənardan iki hakimiyyətlilik dedilər. Elə birinci variantımız iki hakimiyyətlilik olsun. Diktatura, qadın idarəçiliyi, yoxsa tək hakimiyyətlilik? Birinci. İki hakimiyyətlilik? Bəli. Maraqlıdır. Bəlkə qadın hakimiyyətçiliyi, qadın idarəçiliyi? Yox. Qadındır. İki hakimiyyətlidir. Ya bir, ya iki hakimiyyətlidir. Necə? Ya birdir, ya ikinci hakimiyyətlidir ki. Ola bilər, ya birdir, ya ikidir. O məlum məsələdir. Onsuz da ya bir olmalıdır, ya iki olmalıdır. Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi nə idi? Əgər bu sualı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan tamaşaçıların şahidliyi ilə. Ona görə sualın cavabını söyləməmişdən əvvəl yaxşı-yaxşı fikirləş. İki hakimiyyətlilik, diktatura, qadın idarəçiliyi yoxsa tək hakimiyyətlilik? Hakimiyyətlilik. Son qərarın? İki hakimiyyətlilik. Son qərarın iki hakimiyyətlilik oldu. Əgər desəydin, tək hakimiyyətlilik, o doğru qərar olmazdı. Əgər desəydin, diktatura, o da doğru qərar olmazdı. Nəhayət, qadın idarəçiliyi deyə bilərdin. Ancaq onu demədin. Adın nə oldu? Kamran, İsmailov Kamran. Kamran, qadın hakimiyyətliliyini demədin və əcəb elədin, demədin. Sən alqışlaya bilərlər. Şamaxı xanlığının digər xanlıqlardan başlıca fərqi məhz iki hakimiyyətliliyi idi. Sən də doğru cavab verdin. İndi mən də oyunun qaydalarına uyğun olaraq
söz verdiyim kimi kazanan iştirakçımızı tamaşaçıların şahitliyi ilə mükafatlandırmalıyam. Buyur, bu sənin mükafatın. Açıb baxa bilərsən. Bircə həyəcanlanma. 20 manat. Gözləyirdin belə bir şey? Xeyr, gözləmirdim açıq. Gözləmirdin. Çox sağ ol, təşəkkür edirik. Samir Arifoğlu ilə piyada reklamlardan sonra davam edəcək. Reklam fasiləsi bitdi və piyada verilişi davam etməkdədir. Gördüyünüz kimi gündən günə gözəlləşən Gəncə şəhərindəyik. Növbəti Gəncə şəhər sakininə maraqlı suallarımızla müraciət eləyək. Görək suallarımızı doğru cavablandırıb qazana biləcəkdim. Salam Ələk, özünüzü təqdim eləyək. Adım Seymurdur. Adın Seymurdur. Seymur, az öncə iştirakçılara köməklik göstərirdin. Və köməklik göstərdiyin iştirakçı da qazandı. İndi maraqlıdır ki, bizim 5 sualı doğru cavablandırıb sən özün də qazana biləcəksən mi? İnşallah qazanarıq. İnşallah qazanarsan. Özün Gəncə şəhər sakinisən? Bəli, bəli. Gəlir ilk sualımız Seymur adlı iştirakçımıza görə sualımızı doğru cavablandıra biləcəkdir mi? Tip termometrlərinin şkalasındakı maye hansı kimyəvi elementdir? Suallar var yoxsa, cavablar var yoxsa yox? Suallar var, 5 sualımız var. Variantlar istəyirsən. Mən nəzərinə çatdırım ki, köməklərim var oyun ərzində. Mən bunu hər iştirakçıya deməliyəm ki, iştirakçımızın xəbəri olsun. Bir suala zəng edərək kömək ala bilərsən, bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən və bəzi suallara variantlar verilir. Əgər son qərarda söyləsən, qərarı dəyişə bilməyəcəksən. Tip termometrlərinin şqalasındakı maye hansı kimyəvi elementdir? Variantda bilən deyərdir. Kənardan bir gül bala, mən bilirəm deyərək qaça-qaça gəldi. Civə. Maraqlıdır. Onda olsun elə civə. Yəni, o uşaqla razılaşırsa? Bəli, razılaşıram. Özünün fikrindən nə keçirdi bə? Bəli, elə o fikirdir. O fikirdir. Variantlar istəmirsə? Bir dən deyən o variantlar, dən deyən qoy, dən hələ gəlsin. Variantlar deyim, ürəyin yerinə gəlsin, hə? Tip termometrlərinin şqalasındakı maye hansı kimyəvi elementdir? Belə bir sual verdim. Natrium xlorid, alüminium, fosfor, yoxsa civə? Civədir, civədir. Civədir. Bəlkə fosfor? Yox, civədir. Civədir deyirsən. Və birinci suala doğru cavab verdin. Səni alqışlaya bilərlər. Bəli, bəli, Seymur. Doğru cavab verdin. Tip termometrlərinin şqalasındakı maye məhz civədir. Sən də doğru cavablandırıb sualımızı keçid aldın. İkinci suala görə ikinci sualı da doğru cavablandıra biləcəksən. İkinci sualımız tarixlə bağlı bir sualdır. Maraqlıdır, görək sualı doğru cavablandıra biləcəksən mi? İran və Yunanistan arasında baş vermiş marafon döyüşünün qalibi hansı tərəf olub? Hansı o? Variantda bizdən deyəm. İran və Yunanistan arasında baş vermiş marafon döyüşünün qalibi hansı tərəf olub? Ya İran olub, ya Yunanistan olub da. Burada variantlara ehtiyac yoxdur. Onda İrandır. İrandır. İran və Yunanistan arasında baş verib bu döyüş, marafon döyüşüdür. Zəng eləmək olar bir dənə? Bəli, zəng etmək imkanınız var. Kimə zəng edəcəksən? Müəlliməyə bir dənə. İştirakçımız öz müəlliminə zəng eləyir, görək müəllimi ona doğru cavabı söyləyə biləcəkdirmi? İran və Yunanistan arasında baş verib bu döyüş və marafon döyüşü adlandırılır. Həmin döyüşün qalibi kim olub? Belə bir sual vermişik, indi iştirakçımız söylənməlidir. Mən ona görə deyirəm ki, bəzi suallara variantlar verilir. Bax, elə belə sual olanda burada variant deməyə ehtiyac olmur. Onun üçün də mən deyirəm, bizim verilişimizdə bəzi suallara variantlar verilir. Sual təzən təşəkkür edir bizə. İran və Yunanistan arasında baş vermiş marafon döyüşünün qalibi hansı tərəf olub? Ancaq oyunun qaydalarına uyğun olaraq iştirakçımız zəng etməlidir, iştirakçımız danışmalıdır. Əgər kənardan zəng edirlərsə sizin əvəzinizə kənardan zəng edirlərsə, siz artıq zəng etmək hüququndan məhrum olacaqsınız. Yəni, növbəti suallarda zəng etmək imkanınız olmayacaq. Şərtləri, qaydaları nəzərinizə çatdırım ki, siz də oyunun qaydalarından bir xəbər olmayasınız.
İran və Yunanistan arasında baş vermiş marafon döyüşünün qalibi hansı tərəf olub? Biz piyada verilişində iştirak edirik, sual verirlər. Cavabını deyə bilərsiniz bizə? Sual nədir? İran və Yunanistan arasında baş vermiş marafon döyüşünün qalibi hansı tərəf olub? Vermiş marafon döyüşündə kim qalib gəlibdir? Kim? İranlılar? Oldu, sağ olun. İranlılar demişsən, elə mələzəm? Hə, bizə də qəzən geyəcəm. İranlılar demişsən, mən özüm də İranı demişim bir də. İranı demişdim. Mən nəzərinizə çatdırım ki, o dövrlərdə İranın ordusu dünyanın ən qüdrətli ordularından biri sayılırdı. Ancaq bu o demək deyil ki, İran marafon döyüşündə qalib gələ bilər. Yenə də fikirləşin. Yox, İran edə. Ola bilər, sizin zəng etdiyiniz şəxs sizə səhv cavab desin, ha? Başlamaz olsan, İran edə. Sonuncu dəfə şans verirəm. Mən Yunanistan deyərək köməkliyə eləyirəm. Yox, İran deyirəm. Kömək eləmək istəyirəm. İran. Əgər son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Yox, İrandır. İran. Son qərarın İran oldu. Marafon döyüşü İran və Yunanistan arasında baş vermişdi. Və bu döyüşün qalibi hansı tərəf olmuşdu? Belə bir sual verdim. İştirakçımız zəncə inanaraq, zəncə güvənərək İran dedi. O dövrdə düzdür, İran ordusu ən qüdrətli ordu hesab edilirdi. Ancaq marafon döyüşünün qalibi İran olmayıb, Yunanistan olubdu. Sənə çox köməklik göstərdi, ancaq eşitmədim. Heç olmaz, evi yox. İndi daha baxmayacaqsan piyada verilişin. Baxacaq, niyə baxmıram ki? Çox sağ ol, təşəkkür edirik. Piyada verilişinə baxırsınız və gördüyünüz kimi gündən günə gözəlləşən Gəncə şəhərindəyik. Gəncənin yeni istifadəyə verilən Çaykənarı bulvarındayıq və buranın gözəllikləri həqiqi mənada bizi də valeh eləyir. Görək növbəti iştirakçılarımızı necə? Gəncənin gözəllikləri valeh eləyirmi? Salam Ələşə, özünüzü təqdim eləyək. Şahin İsmailoğlu, Gəncə sakini. Məmmədov Vilayət Abdullahoğlu, Gəncə sakini. Şahin və Vilayət, hər ikiniz Gəncə sakinlərsiniz. 5 sualdan sizə müraciət eləyəcək. Əgər suallarımızı doğru cavablandırsanız, bizdən 20 manat qazanacaqsınız. Bayaqdan bəri kənardan çəkilişimizi seyr eləyirsiniz, izləyirsiniz və hətta az öncə iştirakçıya qəpiklər çıxardaraq köməklik də göstərdiniz. Qəpik üzərində Qız Qalasının şəklini göstərdiniz. İndi maraqlıdır ki, özünüz doğru cavablandırıb qazana biləcəksinizmi? Kibrit istehsalında hansı alışdırıcı maddədən istifadə olunur? Kükürt. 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 Bəlkə fikirləşəsiniz, bəlkə başqa bir alışdırıcı maddədir. Kükürtdür. Variantlar deyim. Variantlar var, bəli. Oyun ərzində digər köməkləriniz də var. Zəng etmək bir suala və ya kənardan kimdən istəyirsiniz soruşmaq imkanı. Siz də variantlar istədiniz. Kibrit istehsalında hansı alışdırıcı maddədən istifadə olunur? Kükürtdən, elə özünüz dediyiniz kimi kükürt, civə, natrium, yoxsa flor? Kükürt. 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 Bəlkə flor? Kükürt. Kükürt. Kükürt deyərək üzərində dayanırsınız. Hər halda son qərarınızdır, yoxsa qərarınızı dəyişəcəksiniz. Əgər son qərarı söyləsəz, qərarı dəyişə bilməzsiniz. Canın sağ olsun. Kükürt deyək. Kükürt son qərarınız oldu və sizi alqışlaya bilərlər, doğru cavab verdiniz. Təbrik eləyirəm. Bəli, kibrit istehsalında alışdırıcı maddə olaraq kükürtdən istifadə olunur. Siz də doğru cavab verib keçid aldınız növbəti ikinci suala. Futbolla maraqlanırsınızmı? Belə. Uşaqlıqda ən çox yüksək səviyyədə azarkeşi olduğum futbol oyunu. Əgər maraqlanıbsınızsa, onda bu sualın doğru cavabını söyləyəcəksiniz. Yəni, ikinci sualı. 2014-cü ildə keçirilmiş futbol üzrə dünya çempionatının qalibi hansı ölkə oldu? Dörd ildən bir keçirilir dünya çempionatı futbol üzrə. 2014-cü ildə keçirilən futbol üzrə dünya çempionatının qalibi hansı ölkə olub? Almaniya. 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 Bəlkə fikirləşəsiniz, bəlkə Braziliya? Almaniya, Almaniya. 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 Almaniya.
Son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Ona görə yaxşı-yaxşı fikirlər. Bilib bilsin, bilməsiyyət elə olanımız odur, Almaniya. Ümumiyyətlə, elə bu verişdə iştirak eləməyin özü böyük. Almaniyalı. Çox sağ olun, təşəkkür edirik. Son qərarınız Almaniya oldusa, yenə siz alqışlaya bilərlər. Çünki doğru qərar söyləyibsiniz. Bəli, 2014-cü ildə keçirilən futbol üzrə dünya çempionatının qalibi məhz Almaniya olmuşdu. Siz də doğru cavab verib keçid aldınız. Növbəti üçüncü sualı. Üçüncü sualımız şəkilli sualdır. Mən sizə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə siz söyləyəcəksiniz. Şəkildə gördüyünüz şəxs kimdir? Turqut Özal. Turqut Özal. Turqut Özal. Bəlkə fikirləşəksiniz, bəlkə Süleyman Dəmirəl. Onlar heç oxşarlığı yoxdur. Turqut Özal. Turqut Özaldır deyirsiniz. Turqut Özal Türkiyə Cümhuriyyətinin prezidentlərindən biri olub və mərhum Türkiyənin prezidentidir, sevilən prezidentidir. Hətta Turqut Özal bir zamanlar Azərbaycana səfər edəndə burada çox ailələr övladlarına Turqut adını verirdilər. Yəni, Turqut adı o dövrdən dəvə düşən adlardan biri oldu. Turqut Özala o qədər hörmət əlaməti var idi ki, Azərbaycan xalqında və onun adını istəyirdilər evlərində övladlarına versinlər. Məsələn, onun çox böyük rolu oldu. İqtisadiyyat ilə ən yüksək səviyyədə onun vaxtında iş... Ancaq mən hələ son qərarınızı soruşmamışam. Son qərar söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Şəkildə gördüyünüz şəxs kimdir son qərar? Turqut Özal. Turqut Özal. Turqut Özal. Şərh şübhəsiz sizi yenə alqışlaya bilərlər. Çünki yenə doğru cavab verdiniz. Təbrik eləyirəm. Bəli, Turqut Özalın şəkili idi. Siz də doğru cavab verib keçid aldınız növbəti dördüncü suala. Cəmi iki sual qalıb. Əgər bu iki sualı da doğru cavablandırsaz, onda bizdən 20 manat qazanacaqsınız. Lev Tolstoya şərq dillərini öyrədən azərbaycanlı alim kim olub? Variantlar asdı bir dəqiqə. Variantlar istəyirsiniz. Lev Tolstoya şərq dillərini öyrədən azərbaycanlı alim kim olub? Hacı Zeynalabdin Tağıyev, Həsən bəy Zərdabi, Mirzə Kazım bəy, yoxsa Abbasqulu ağa Bakıxanov? Mirzə Kazım bəy. Mirzə Kazım bəy. Mirzə Kazım bəy. Bəlkə Abbasqulu ağa Bakıxanov? Mənimcə yox. Səhv eləmirəm. Sizin yoldaş nə deyir? Siz hasın deyirsiniz. Mən ola bilər aldadar ama sizi. Mən Abbasqulu ağa Bakıxanov deyirəm. Lev Tolstoyun vaxtında Abbasqulu ağa Bakıxanov olub. Onların dövrləri düz gəlir. Qardaş, bu Ağsaqqal Lev Tolstoyu görməyib. Siz deyirsiniz ki, Lev Tolstoyun vaxtında olub. Dəcək bizim general Mehmandarovla onların məktublaşma haqqı hesablarızadır. Tolstoyla məktub. İndi bizim sualımız da belədir ki, Lev Tolstoya şərq dillərini öyrədən azərbaycanlı alim kim olub? Kazım bəy, nə biləm, onun üstündə dayanıram. Bəlkə də səhv. Mirzə Kazım bəy deyirsiniz. Bəs dostunuz nə deyir? Dostumla razılaşıram. Dostunuz da dostdan razılaşır. Son qərarı söyləsəz, qərarı dəyişə bilməyəcəksiniz. Yaxşı-yaxşı fikirləşin. Özü köməkliyə eləyə bilərsən, ona heç olmasa bilər. Mən köməkliyə olaraq 4 variant demişəm. 4-dən biri doğru olan cavabdır. Mirzə Kazım bəyin üstündə dayanırıq. Səhv olar, olar da. Amma mən səhv olsa biraz utanacaq. Sadəcə bu yaşımda onu bilir. Yox, bu bir oyundur. Bu bir oyundur. Oyunda qalibiyyətlə yanaşı uduzmağı da, məqlub olmağı da bacarmaq lazımdır. Məqlub olmağı bacarmağın özü də böyük bir işdir. Və ancaq siz məqlub olmadınız, doğru cavab verdiniz. Təbrik eləyirəm sizi. Bəli, Lev Tolstoya şərq dillərini öyrədən azərbaycanlı alim məhz Mirzə Kazım bəy olubdur. Doğru cavab verdiniz, 4 variantdan doğru olan cavabı seçdiniz. Və keçid aldınız sonuncu, 5-ci suala. Əgər bu sualı da doğru cavablandırsaz, onda həm bura toplaşan Gəncə şəhər sakinlərinin şahidliyi ilə, həmçinin bizi ekran qarşısında əyləşib izləyən tamaşaçıların şahidliyi ilə 20 manat qazanmaq imkanınız var. Maraqlıdır, maraqlıdır, görək doğru cavablandıra biləcəksinizmi? Növbəti sualımız bir az çətin sualdır. İndi görək bəxtinizə düşən sual hansı olacaqdır? Yarpaqlarda suyun buxarlanması necə adlanır?
Yarpaqlarda suyun buxarlanması. Bəli, yarpaqlarda suyun buxarlanması necə adlanır? Belə bir sual verdik. Variantlar deyə bilərik sanırım. Variantlar istəyirsiniz. Fotosintez dedilər kənardan. Elə birinci variantımız fotosintez. Metamorfoz. Transpirasiya. Yoxsa leksikologiya? Leksikologiya. Transpirasiya. Dilim deyəcək. Transpirasiya. Transpirasiya. Hələ ki, son qərar sizdən soruşmamışıq. Hətta kənardan fotosintezə, fotosesiya deyənlər də oldu. Elə onda qalaq. Bəyat edin. Yarpaqlardan suyun buxarlanması necə adlanır? İkisini təkrar edeyim. Axırdan ikincilər. Fotosintez, metamorfoz, transpirasiya yoxsa leksikologiya? Transpirasiya köçürmə də axı. Əsas iştirakçılarımız sizsiz. Yəni, kənardan sizə çox fikirlər söyləyə bilərlər. Ancaq ola bilər düz və ya səhv cavabı olsun kənardan deyilənlər. 5-ci suala kimi maraqlı gəlibsiz. İndi ümid edək ki, 5-ci sualı da doğru cavablandıracaqsınız. Razılaşaq da dostumuz. Transpirasiya cavabından razılaşırsınız. Sonuncu dəfə sizə şans verirəm. Leksikologiya yoxsa transpirasiya? Leksikologiya. Son qərar. Transpirasiya. Transpirasiya. Yarpaqlardan suyun buxarlanması necə adlanır? Belə bir sual verdik. Əgər desəydiniz metamorfoz, o doğru qərar olmazdı. Metamorfoz yarpaqların şəkil dəyişməsi adlanır. O doğru qərar deyil. Əgər desəydiniz fotosintez, o da doğru qərar olmazdı. Yaxşı ki, onu da söyləmədiniz. Mən leksikologiya deyərək sizə köməklik elədim. Sizsə məni eşitmədiniz. Eşitmədiniz. Necə? Elə dedim, bəlkə də oylar olacaq. Hələ də ümid edirsiniz ki, leksikologiyadır. Elə nəsə ümidim olaydı. Yaxşı ki, leksikologiya demədiniz. Çünki doğru cavab transpirasiyaydı. Transpirasiya doğru cavab idi. Yarpaqlardan suyun buxarlanması məhz transpirasiya adlanır. Leksikologiya isə dilçiliklə əlaqəli olan bir şeydir. Hə, düz dediniz. Mənim kimiyadan ümumiyyətcə orta məktəbdən zəif olmuşam. Biologiya. Biraz Samir, transpirasiya o köçürülmək sözü kimi amaliyyət, trans. Elə suyun buxarlanması da yarpaqlardan məhz transpirasiya adlanır. Siz də doğru cavab verdiniz. Mən də oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçılarımızı tamaşaçıların şahidliyi ilə mükafatlandırmalıyam. Buyurun, bu sizin mükafatınız. Açıb baxa bilərsiniz. 20 manat. Gözləyirdiniz belə bir şey. Sizi əlbəttə ki, biz həməşə izləyirdik, görürdüm. Açığı deyim ki, elə seyləyirdim ki, Allah eləsin bir görüşək. Bugün görüşdük. 20 manat qazandınız. İndi sir deyilsə, o 20 manatı nəyə xərç edəcəksiniz? Nə düşsə ona? Onda sizə uğurlar arzu eləyək. Çox sağ olun, təşəkkür eləyirik. Verilişiniz Allah eləsin, uzun ömür olsun. Elə həmişə bax belə gülər üzlü. Çəkiliş aparan operator yoldaşlarınıza uzun ömür, can sağlığı arzu eləyək. Çox sağ olun. Samir Arifoğlu ilə Piyada reklamlardan sonra davam edəcək. Piyada verilişi davam eləyir və gördüyünüz kimi gündən günə gözəlləşən Gəncə şəhərindəyik. Gəncənin yeni istifadəyə verilən bulvarındayıq, Çaykənarı bulvarında. Elə bu bulvarda gəzintidə olan növbəti iştirakçıya yaxınlaşaq, görək bu bulvarı bəyənibdimi. Salam əleyküm, özünüzü təqdim eləyək. Urfan. Adın Urfandır. Urfan, özün Gəncə şəhər sakinisə? Bəli. Əhval ruhiyyə necədir? Bu bulvarı bəyəndinmi? Bəli, çox gözəl düzəldirim.
çox gözəl düzəldiblər. Urfan, 5 sualla sənə müraciət eləyəcək. Əgər suallarımızı doğru cavablandırsan, bizdən 20 manat qazanacaqsan. Gəlsin suallar. Bəli. Gəlir ilk sualımız Urfan adlı iştirakçımıza. İlk sualımız belədir ki, Bakıda tramvay neçənci əsrdə istifadəyə verilib? 20-ci əsrdə. 20-ci əsrdə. Bəlkə 10-cu əsrdə? 20-ci əsrdə. Və ya 19-cu əsrdə? 1900-cü 20-ci əsrə düşür. 20-ci əsrdə. Oyun ərzində köməklərin var. Bir suala zəng edərək kömək ala bilərsən. Bir suala kənardan kimdən istəyirsən kömək ala bilərsən. Və bəzi suallara variantlar verilir. 1800-1956. 1956 mən bilirdim onu. Bakı şəhərində tramvay neçənci əsrdə istifadəyə verilib? 20-ci əsr, mən 20-ci əsr biləm onu. 20-ci əsr bilsən. Gəncə şəhərində necə, tramvay var? Xeyr. Olub heç? Bəlkə olub, mən görməmişəm. Mənim bildiklərimə görə əvvəllər olub Gəncə şəhərində tramvay və hal-hazırda işlər gedir ki, bərpa edilsin həmin tramvay. Düzdür, həminki kim olmayacaq, yüksək səviyyədə olacaq, ancaq İnşallah bərpa olunacaq. Bakıda ilk tramvay neçənci əsrdə istifadəyə verilir? Bu birinci sualdır hələ. 20-ci əsr deyibsən, bəlkə elə qəbul eləyək? 20-ci əsr biləm onu. 20-ci əsrdə olmadı, mən 20-ci əsr biləm onu. Hər halda minibsən tramvaya? Hətta minməyibsən. Heç olmasa görübsən mi kənar? Görmüşəm. Görübsən. Sualımız da belədir ki, Bakıda tramvay ilk dəfə neçənci əsrdə istifadəyə verilib? 20-ci əsr deyibsən. 20-ci əsr olar da, 20-ci əsr sualımız da qalım, nə olur olar. 20-ci əsr. Urfan, son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Son qərar kimi qəbul eləyək? Eləyin də. Son qərarı söylədinsə, qərarı dəyişə bilməzsən və sən də son qərar olaraq 20-ci əsr desin, dedin. İlk dəfə tramvay Bakı şəhərində 10-cu əsrdə istifadəyə verilməyib, 10-cu əsr çox uzaqlara getdi. 19-cu əsr deyə bilərdin, hətta dostların da kənardan təkid eləyirdilər ki, 19-cu əsri deyəsən, sən isə demədin, 20-ci əsr dedin və birinci sualdan ikinci suala keçid aldın. Təbrik eləyirəm, bəli, 20-ci əsrdə ilk dəfə Bakı şəhərində tramvay istifadəyə verilib. Doğru cavab verib keçid aldın ikinci suala. Maraqlıdır ki, ikinci sualı da doğru cavablandıra biləcəksən. Maraqlı bir şəhər adı var. Allahabad şəhəri. Sualımız belədir ki, Allahabad şəhəri hansı ölkədə yerləşir? Allahabad. Variantlar deyəm bilərəm. Variantlar var. İranda, Ərəbistanda, Hindistanda yoxsa Pakistanda? Ərəbistanda olar da yəqin ki. Maraqlı bir şəhərdir, Allahabad şəhəri. Hansı ölkədə yerləşir? Ərəbistan. Ərəbistan olar da yəqin ki, o... Ərəbistan olar da, başqa heç bir variant gəlmirəm. İran inanmıram. Mən 4 variant demişəm, 4-dən biri doğru olan cavabdır. Ərəbistan olar. Ərəbistan olar, başqa variant. Ərəbistan olar. Bəlkə Hindistan? Pakistan da müsəlmançılıq çoxdur orada. Pakistan da ola bilər. Allahabad şəhəri. Belə bir adda şəhərdir. Hansı ölkədə yerləşir? Hindistan 100%-dir. Hindistanda bütpərəstlikdən çox. İnəyə stajı saatdir orada. Pakistanda orada müsəlmanlar çoxdur. İrandı. İnanmıram, ya Ərəbistandı, ya... Pakistandı. Hindistandı. Ərəbistandı. Ərəbistandı ya Pakistan. Yəqin ki, Ərəbistan. Ancaq mən 4 variant demişəm. Ola bilər elə o sənin kənara qoyduğun variantlardan biri ola. Hindistan ola bilməz. Hindistana inanmıram. Ərəbistan olar yəqin ki. Ərəbistan olar deyirsən. Bəlkə mən köməklik eləmək istəyirəm. Sənə şans verirəm ki, Hindistandı. Yox, Hindistan. Hindistana inanmıram. Çünki Hindistan ən çox dinli ölkələrdən biri hesab edilir. Oradan çox. Bütpərəstlik ola bilər, ancaq orada çox dinlərə sitayiş edirlər. Bütpərəstlik var, orada digər xırda dinlər var, hansı ki, o dinlər ancaq Hindistandadır. Hindistanda mövcuddur, orada yaranıb. Və İslam dini də var.
Hindistanda. Əksəriyyət insanlar İslam dininə də inanırlar ona. Hindistana inanmıram, mənəsə inanmaq biraz çətindir. Sonuncu dəfə şans verirəm Urfan. Allahabad şəhəri hansı ölkədə yerləşir? Ərəbistanda yoxsa Hindistanda? Ya, Hindistan deyir. Bəs Ərəbistan deyirdin? Hindistan deyir. Hindistan. Hindistan son qərarın oldu. Əgər desəydin, İranda o doğru qərar olmazdı. Yaxşı ki, İran söyləmədin. Əgər desəydin, Pakistanda o da doğru qərar olmazdı. Nəhayət Ərəbistan demişdin. Sonradan mən Hindistan dedim, sən də mənə güvəndin, mənimlə razılaşdın və ikinci sualdan oyunu tərk eləmədin. Sən alqışlaya bilərlər. Doğru cavab verdin, bəli. Allahabad şəhəri məhz Hindistanda yerləşir. Sən də doğru cavab verib keçid aldın növbəti üçüncü suala. Üçüncü sualımız şəkilli sualdır. Mən sənə bir şəkil göstərəcəm. Şəkildəki şəxsin kim olduğunu isə sən söyləyəcəksən. Şəkildə gördüyün şəxs kimdir? Charlie Chaplin. Charlie Chaplin. Bəlkə fikirləşəsən, bəlkə Mr. Bean. Yox, Charlie Chaplin'dir. Charlie Chaplin. Hər halda baxıbsan filmlərini. Çox baxmışam. Çox baxıbsan. Hətta fanatısan. Fanat demək, uşaq vaxtı lap çox fanat idim. Uşaq vaxtı çox baxırdım onun filmlərinə. Uşaq vaxtı daha çox baxırdım. Bəs indi niyə baxmırsan? Denən indi o qədər Charlie Chaplinlər peyda olub ki, ona ehtiyac qalmayıb, hə? Son qərarı söyləsən, qərarı dəyişə bilməyəcəksən. Şəkildə gördüyün şəxs kimdir? Charlie Chaplin. Charlie Chaplin son qərarın oldu. Və bu qərarın da doğru qərar oldu. Yenə təbrik eləyirəm səni, ancaq alqışlayan yoxdur nədənsə. İştirakçımız üçüncü suala da doğru cavab verdi. Cəmi iki sual qalıb. Əgər bu iki sualı da doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsın. İndi maraqlıdır, görək, sualları doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, 1906-cı ildə çap edilmiş Molla Nəsrəddin jurnalının redaktoru kimidir? Bir dən variant verin, variant verə bilərsiniz. Bəli, variantlar verə bilərik. Həsən bəy Zərdabi, Cəlil Məmmədquluzadə, Mirzə Ləhbər Sabir, yoxsa Əli Mərdan bəy Topçubaşov? Qardaş ürəyimdən xəbər verdi, variantımızı düz dedi. Cəlil Qulu Məmməd Sabir. Cəlil Məmmədquluzadə olsun, mən dəqiq bilmirəm, dəyalan deyək. Cəlil Məmmədquluzadə olsun deyirsən, dəqiq də bilmirsən. Cəlil Məmmədquluzadə. Bəlkə mən bu dəfə də sənə şans verirəm, deyirəm Əli Mərdan bəy Topçubaşov. Yox, Cəlil Məmmədquluzadə. Cəlil Məmmədquluzadə. Fikirləş, çünki son qərarı sən söyləyəcəksən Urfan. Son qərarı da söyləsən, qərarı dəyişə bilməyəcəksən. Ona görə fikirləş, hələ ki səndən son qərar soruşmamışıq. Cəlil Məmmədquluzadə. Son qərarındır? Bəli. Son qərarı da söylədinsə, qərarı dəyişə bilməzsən. Əgər desəydin, Mirzə Ləhbər Sabir o doğru qərar olmazdı. Əgər desəydin, Həsən bəy Zərdabi o da doğru qərar olmazdı. Nəhayət, dedin ki, Cəlil Məmmədquluzadə əslində elə doğru cavabdır Cəlil Məmmədquluzadə. Təbrik eləyirəm. Təbrik eləyirəm. Doğru cavablandırdın, keçid aldın. 5-ci suala. Sonuncu suala. Əgər bu sualı da doğru cavablandırsan, onda bizdən 20 manat qazanacaqsan. Maraqlıdır, maraqlıdır görək, doğru cavablandıra biləcəksənmi? Növbəti sualımız belədir ki, mübtada ilə xəbər arasındakı əlaqə növü hansıdır? Əlaqə növü? Bəli. Mübtada ilə xəbər arasındakı əlaqə növü hansıdır? Variant verə bilərsiniz, yoxsa? Bəli. Buyur, zəng etmə imkanın da var. Ancaq istəsən, variantlar da deyə bilər. Zəng eləyim mən. Mübtada ilə xəbər arasındakı əlaqə növü hansıdır? Hüseyin, uzlaşma deyirəm, sən nasıl deyirsən? Suala deyərdiniz, birdən zəhmət olmasın. Mübtada ilə xəbər arasındakı əlaqə növü hansıdır? Mübtada ilə xəbər arasındakı əlaqə növü hansıdır? Bundan soruş, piyada verilişindən. Hə. İştirakçımız zəng eləyib, maraqlıdır. Zəng etdiyi şəxs ona doğru cavabı söyləyə biləcəkdir mi? Mübtada ilə xəbər arasındakı əlaqə növü hansıdır? Gözləyirəm. Maraqlıdır. Necə? Variantları. Telefonla cavab demədilər deyə. Yox, fikirləşirlər.
Hər kəs uzlaşma deyir. Birinci variantımız uzlaşma. Tabəsizlik. Tabəli. Yoxsa cavabsız. O da deyir, uzlaşmadır. Alo. Uzlaşma ola bilər. Uzlaşma. O deyir, uzlaşmadır. Mübtəda ilə xəbər arasındakı əlaqə növü hansıdır? Uzlaşma, ya, nə hansıdır? Uzlaşma ola bilər. Tabəsiz, uzlaşma, tabəli yoxsa cavabsız? Hə. Uzlaşma. Nə dedilər? Heç nə deyəmə, fikirləşirdilər, tapamadılar. Tabəsiz dedilər kənardan. Tabəsiz yox, ya tabəlidir ya uzlaşma, ikisindən biri ola bilər. Tabəli. Uzlaşma olsun da. Uzlaşma olsun. Sonuncu dəfə sənə şans verirəm. Tabəli yoxsa uzlaşma? Uzlaşma, uzlaşma. Uzlaşma. Mübtəda ilə xəbər arasındakı əlaqə növü hansıdır? Belə bir sual verdik. Sən də son qərar olaraq uzlaşma dedin. Əgər desəydin cavabsız, o doğru qərar olmazdı. Əgər desəydin tabəsiz, o da doğru qərar olmazdı. Tabəli cavabını söyləyə bilərdin. Onu isə söyləmədin. Söyləmədin və səni ürəkdən alqışlaya bilərlər. Çünki uzlaşma doğru cavab idi. Təbrik eləyirəm. Doğru cavab verdim, mən də oyunun qaydalarına uyğun olaraq qazanan iştirakçımızı mükafatlandırmalıyam. Buyur, bu sənin mükafatın. Açıb baxa bilərsən. 20 manat. Gözləyirdin, Urfan, belə bir şey? Xeyr, gözləmirdim. Gözləmədiyim piyada verilişində həyata keçdi. Çox sağ ol, təşəkkür edirik. Hörmətli tamaşaçılar, beləcə bir maraqlı piyada verilişinin də sonuna gəlib çatdıq. Əlbəttə, bu gündə gündən günə gözəlləşən Gəncə şəhərində səfər etdik. Gəncənin yeni istifadəyə verilən Çaykənarı bulvarında çəkilişlərimizi həyata keçirdik və bu bulvarın gözəlliklərindən biz də zövq aldıq. İnanıram ki, piyada verilişini izləyərək siz də hər biriniz zövq aldınız. Çünki Gəncə şəhər sakinlərinə 5 bir-birindən maraqlı suallarımızla müraciət elədik. Suallarımızı doğru cavablandırıb qazananlar da oldu, doğru cavab verə bilməyənlər də oldu. Lakin buna baxmayaraq, bilmədiklərini piyada verilişi sayəsində öyrəndilər. Əlbəttə, siz də Azərbaycanın hansı gəzməli, görməli, gözəl yerlərində piyadanın çəkilişlərini görmək istəyirsinizsə, onda yazıb elektron ünvanımıza göndərə bilərsiniz. Yazın, biz də gələk çəkilişlərimizi istədiyiniz məkanlarda həyata keçirək. İndi isə gedək növbəti həftəyə hazırlaşaq. Növbəti həftədə gəzməli, görməli, gözəl yerlərdən birində görüşmək ümidi ilə sizinlə sağollaşırıq. Sağ olun, gecəniz xeyrə qalsın.